Bakıda kassirsiz mağaza dönemi başlayır artıq. Son vaxtlar, ümumiyyətlə Avropada, dünyada geniş yayılmış bir görüntüdür. Bizdə yenidir. Alıcılar alışırlarmı? Ümumiyyətlə, necə düşünürlər? Bunun geniş yayılması hansı üstünlüklər qazandırar bizə? Bəs hansı zərərlər ola bilər? Bax, bunu araşdırmışıq. Baxaq. Bəzi ölkələrdə, mağazalarda, kafe restoranlarda və digər xidmət sahələrində insanları robotlar və digər cihazlar əvəz eləyir. Müasir ənənə Azərbaycana da gəlməkdədir. Belə ki, artıq bir neçə mağazalarda kassirsiz kassa aparatları mövcuddur ki, biz məhsul alarkən artıq satıcısız ödənişini eləyib mağazadan ayrıla bilirik. Mağaza nümayəndəliyindən bildirildi ki, özünə xidmət kassalarından bir ay müddətində 32 mindən çox insan istifadə edib. Biz ölkə olaraq buna hazırıq, yoxsa yox, məncə o birazcə müzakirə olunur. Mən öz şəxsim adıma təbii ki, razıyam. Bu, istər-istəməz kassada olan uzun növbələrin qarşısını alacaq. Bundan əlavə, insanların vaxtını almayacaq. Cəmiyyətin münasibəti məncə yaxşı olmaz. Çünki özləri bizim millət identiteti öz iş görməyi sevmir də. Yəni ki, gedə kimsə qulluq edəyə, kimsə gülər üzlə qarşılasın, eləsin, kimsə xoş münasibət qarşılasın, məncə o daha yaxşı olar. Mütəxəssislər deyirlər ki, xüsusilə də pandemiya, uzun müddətli karantin rejimi insanların elektron xidmətlərə yönəlməsinə səbəb olub. Bəs biz hazırda elektron xidmətlərdən daha artığına, cihazlarla ünsiyyətə hazırıq mı? Artıq hər şey virtuallaşdı, onlayn sosial şəbəkələr üzərindən gerçəkləşməyə başladı. Və bu günləri görürük ki, bəli, artıq xidmət sektorunda da biz süni intellektin rolunu görürük, distant xidmət görürük, distant sosial xidmət görürük. Hal-hazırda biz ünsiyyət istəyirik. Düşünün ki, Azərbaycandakı call centerlar var ki, siz zəng edirsiniz, orada insan yoxdur, falan xidmət üçün 1-ə, 2-yə, 3-ə basın. Və bunun özündə biz narazıyıq. Biz istəyirik orada bir insan olsun, bizim dediyimizi qısa yolla həll etsin, cavabımızı versin, vaxtımızı çoxalmasın. Dövrün tələblərinə uyğun olaraq insanlarda müəyyən alışqanlıqların formalaşması üçün zaman lazımdır. Masanın üzərindəki menü kitabçasına çox baxmayan bir xalq olaraq deyirəm mən. Biz detalcılıq, biz yeməkdə falan şey olsun, falan şey olmasın deyə detala düşən xalqıq və rəqəmsallaşma bu formada işləmir. Deyək ki, alışveriş mərkəzlərində insansız kassa. Azərbaycanda bir neçə il əvvəl də bunun analoji təcrübəsi oldu və baxdıq ki, o qədər də rəğbət yoxdur. İnsan bilirsiniz ki, sosial varlıqdır və emosional həm də varlıqdır. Amma gəlin görək ki, süni intellekt proqramlaşdırılmış qurğular, proqramlaşdırılmış bu xidmət sənayesi nə dərəcədə bu ehtiyacları ödəyə biləcək, nə dərəcədə insanın emosional ehtiyacını ödəyə biləcək və empati qura biləcək. Bunun mümkün olması üçün rəqəmsallaşma vacibdir. Ağıllı telefon, saat yaxud bir neçə belə cihazı sahib olmaq rəqəmsallaşmaq deyil. Bu, sadəcə elektron cihazlardan istifadə edə bildiyimizi göstərir. Təəssüf ki, hal-hazırda biz rəqəmsal cəmiyyəti formalaşdıra bilməmişik. Elektron vətəndaşıq biz. Bizim üzərimizdə elektron alətlər olan, mobil telefon olan elektron vətəndaşıq. Ekosistem, o kultura formalaşmalıdır və restoranlarda, supermarketlərdə, insansız kassalarda bu böyük nəhəng ekosistemin kiçik hissələridir ki, onlar da elektronlaşma və rəqəmsallaşma kulturasını formalaşdırır. Süni zəka bir çox durumda əsas rol ola bilir, amma intuisiya və insana xas olan xüsusiyyətlərə sahib olmadığı üçün ünsiyyətdə uğurlu ola bilmir. Görünür, bu səbəbdən ölkəmizdə xidmət sahələrində robotların, cihazların hələ bir neçə il ərzində geniş istifadəsini müşahidə edə bilməyəcəyik. Əslində, uzun növbələrin aradan qalxması baxımından çox yaxşıdır. Bir də satıcıya nəlləşib vuruşmursan, hazır kassir, yəni kassada özünü oxudursan, ödənişini eləyirsən. Yazıq satıcı neynir ki, əslində bir neçə kassanın işləməməsi səbəbindən baş verir bu gözləmələr. Gedirsən, 4 dənə kassa var, bir dənə kassada duran adam var. İndi bunu paralel eləmək olar da, satıcılıq kassalarda olsun, satıcılar da olsun, paralel işləyəsin. Amma yəni satıcılar, maşallah, işıq sürəti ilə, mən görməmişəm ki, belə boş-boşuna insanları gözlətsin satıcılar. Desəm, belə haqsız olaram, çünki müşahidələrimdən yola çıxaraq deyirəm ki, heç bir satıcının boş-boş danışdığını görməmişəm kassada. Əli işləyir elə ancaq dayanmadan. Sadəcə problem odur ki, bilmirəm, o market sahibləri bu əlavə işi götürüb pul mu vermək istəmir, nə məsələdir. Əksər marketlərdə eyni mənzərədir. 4 dənə kassa var, 1 dənə kassada dayanan.
Ya kasa aparatı işlemir deyirlər, ya ne bileyim oradaki harasa gedib deyirlər. O saatlarla ona göre gözləyirik. Yani orada satıcılarlıq bir şey yoxdur diye düşünürəm. Ama ümumiyyətlə belə yaxşıdır mı? Bilmirəm indi o ne dərəcədə işləyər, ya dünya təcrübəsi nə deyirsə onu eləsinlər. Ama bu işsizlik yaradır da həm də. Hə də.